Hər vaxtınız xeyir. Son zamanlarda daha çox hamiləlik problemlərindən danışmağa meyl edirik. Bu gün də çox döllü hamiləliklərdən danışmaq istəyirik. YouTube kanalımıza abunə olun, həm ginekologiya, həm hamiləlik barədə sizinlə fikirlərinizi bölüşək. Çox döllü hamiləlik, xüsusilə ilk hamiləlikdə bəlkə də hər qadının arzusudur. Bəzən qadınlar bir dəfə, necə deyərlər, bir güllə ilə iki dovşan vurmağa çalışırlar. Bir hamiləlikdə iki uşaq dünyaya gətirməyi bir uğur, başarı, müvəffəqiyyət kimi zənn edirlər. Əlbəttə ki, hamiləlik çox hamar keçərsə, doğrudan da bu hardasa sevinç, bayram kimi qeyd edilə bilər. Amma bir də biz ginekoloqlar tərəfdən məsələyə baxaq. Çoxdöllü hamiləlikdə hamiləlik riskləri iki qatına çıxır. Bütün bildiyimiz hamiləlik problemləri vaxtından qabaq doğur. Preeklampsiya, doğuşdan sonra qanaxma ehtimalları çox döllü hamiləliklərdə, ikiz hamiləliklərdə artır. Son zamanlarda, əlbəttə ki, biz çox döllü hamiləliklə uşaq dünyaya gətirdiyimiz zaman, 200-300 hamiləlik fotoları paylaşdığımız zaman bu alqışlarla özünü göstərir. Hamı maşallah sağ olsun, həkim də sağ olsun, valideyn də sağ olsun dualarını bizə ünvanlayır. Amma ki, iş ondadır ki, çox döllü hamiləlik əslində bir hamiləlik patologiyası sayılır. Niyə artıb son zamanlarda çox döllü hamiləlik? Süni mayalanmalar nəticəsində və bizim verdiyimiz sonsuzluq müalicələri nəticəsində. Biz sonsuzluq müalicəsi verəndə çox saylı yumurtalar yetişdiririk. Süni mayalanmada bu iş bizim öz kontrolümüz altındadır. Uşaqlıq daxilinə 2-3 embriyondan artıq köçürtmədiyimizə görə 3-dən artıq hamiləlik, yəni 3-3-əmdən artıq hamiləlik baş verə bilmir. Amma bəzən induksiyalarda dərmanla yumurta yetişdirib öz başına bu əlaqəyə buraxdığımız xəstələrdə o zaman hamiləlik sayı kontroldan çıxır. Əgər bizim verdiyimiz müalicə nəticəsində 4, 5, 6, 7 yumurta yetişibsə, o zaman 400, 500, 6, 7 uşaq birdən hamiləlik uşaqlığın içərisində rast gələ bilirik. Deməli, yumurtanı yetişdirmə tamamilə bizim verdiyimiz dərmandan və onun dozasından asılıdır. Və bu dozalama müasir tibb elmində göstərilib. Əgər biz bu dozanı aşırıqsa və bunun nəticəsində çox döllü hamiləlik yaranırsa, bu bizim tibbi səhvimiz sayıla bilər. Bu bizim bir ağırlaşmamış sayıla bilər. Yəni, bugün hansısa bir müalicə nəticəsində, hansısa bir paylaşımda, hansısa bir göndəridə çox döllü hamiləlik, 5, 6, 7 hamiləlik nəticəsi görürsə, bu həkimin və ya xəstənin müvəffəqiyyəti deyil, bu həkimin və ya xəstənin ağırlaşmasıdır. Hətta normal ölkələrdə bu ciddi tibbi səhv kimi nəzərə alınır, hətta bu cinayət dərəcəsinə qədər qiymətləndirilə bilir. Yəni, çox döllü, bir həkim müalicəsinin nəticəsi olaraq 4, 5, 6, 7 döllü hamiləlik əldə etmək sevindirici hal deyil. Hələ biz 6-7 uşaq dünyaya gətirən son illərdə hamilə görməmişik. Onların hamısı bugün 6-7 hamiləliyi ultrasəs müayinəsində göstərirsə, o demək deyil ki, sabah həmin qadının 7 uşağı olacaq. Onlar 3 gün sonra, 5 gün sonra, 3 həftə sonra, 5 həftə sonra hamısı düşüklə nəticələnir və həmin xanım, bugün sevindirdiyimiz, yalandan sevindirdiyimiz həmin xanım sabah ağlaya-ağlaya evinə gedə bilir. Və həmin düşüklər bəzən ciddi qanaxma ilə və uşaqlığın itirilməsi ilə, hətta qadın sağlamlığının itirilməsi ilə nəticələnə bilər. Söz buradan vermək istədiyim mesaj nədir? Çox döllü hamiləlikdən qaçmaq lazımdır. Sonsuzluq müalicələri zamanı dozaları bilmək lazımdır. Dozaları bilən həkimə getmək lazımdır. Çox döllü hamiləlik fəxr ediləsi bir şey deyil. Çox döllü hamiləlik 4, 5, 6, 7 döllü hamiləlik ağırlaşmadır. Ağırlaşma sayılır və bundan qaçmaq lazımdır. Ona görə də sizə getdiyiniz həkimi yaxşı seçməyi tövsiyə edirəm, xüsusilə sonsuzluq müalicəsində və ən azından sizin yumurta yetişdirmə prosesində yaxından iştirak etməyinizi, verilən dərmanın dozasından tutmuş, əldə edilən, yetişdirilən yumurtaların sayına qədər yaxından öyrənməyinizi tövsiyə edirəm. Bu və digər hamiləlik patologiyaları, ginekoloji patologiyalar haqqında düzünü, doğrusunu, müasir elmə nə uyğundursa onu öyrənmək istəyirsinizsə, suallarınızı bizə ünvanlayın. Həm də YouTube kanalımıza abunə olun ki, biz düzgün bildiklərimizi sizə də çatdıra bilək. Bugünlük isə bu qədər. Sağ olun.